Axşam saatlarında Bakı-Şamaxı avtomagistralının Acıdərə adlanan ərazisindən keçən hissəsində ağır yol qəzası baş verib. Belə ki, Qəbələdən Bakıya turistləri aparan və içərisində paytaxtın 279 saylı məktəbinin şagird və müəllim heyətinin, eyni zamanda valideynlərinin olduğu Mercedes markalı avtobusun sürücüsü anidən idarə etməni itirib. Nəticədə nəqliyyat vasitəsi yoldan çıxaraq ara kəsmələrə çırpılıb. Hadisə zamanı paytaxtın Suraxan rayonu, Yeni Günəşli və Əmircan qəsəbə sakinləri, 39 yaşlı Qurbanova Günel Ağamalı qızı, 6 yaşlı Qurbanova Əsra Samir qızı, 10 yaşlı Qurbanova Nurgül Samir qızı, 36 yaşlı Bəşirova Aysel Ağamalı qızı, 29 yaşlı Abuşova Xəyalə Eyyub qızı, 39 yaşlı Əhmədova Aynur Mirzə qızı, 10 yaşlı Əhmədova İlayda Ratvin qızı, 14 yaşlı Əmirxanlı Niman Mahmudoğlu, 15 yaşlı Aleksandra Yemixenko Sergeyevna və 12 yaşlı Qasumov Elnur Elçinoğlu müxtəlif dərəcəli bədən xəsarətləri ilə Şamaxı və Qobustan rayon mərkəzi xəstəxanalarına yerləşdiriliblər. Məlumata görə avtobusda ümumilikdə 55 nəfər olub. Onların əksəriyyəti orta məktəblərin müəllim və şagirdləri, eyni zamanda valideynləri olub. Bakı şəhəri üzrə təhsil idarəsindən bildirilib ki, Şamaxı-Bakı yolunda məktəbliləri daşıyan sərnişin avtobusunun qəzaya düşməsi nəticəsində xəsarət alan məktəblilərə ilkin tibbi yardım göstərilib və onlar tibb müəssisələrinə yerləşdirilib. Qurumun sözçüsü Bəşarət Məmmədov hadisə zamanı ağır xəsarət alanların olmadığını bildirib. Həmçinin qeyd olunub ki, 279 saylı tam orta məktəbin rəhbərliyinin məlumatına görə şagirdlərin səfəri valideynlərin təşəbbüsü ilə bir günlük gəzinti istirahət məqsədi ilə təşkil olunub. Hadisə ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, qəza zamanı ölən və ağır xəsarət alanların olması ilə bağlı bir sıra kütləvi informasiya vasitələrində və sosial şəbəkələrdə yayılan məlumatlar həqiqəti əks etdirmir. Dərhal hadisə yerinə polis əməkdaşları cəlb olunub. Qəzada xəsarət alan şəxslərə köməklik göstərilib. Hadisə yerinə təcili tibbi yardım maşını çağırılıb. 4 nəfər yüngül xəsarət alıb. Yaralılar dərhal xəstəxanaya çatdırılıb deyə Daxili İşlər Nazirliyindən bildirilib.